Salam dəyərli izləyicilər, hamınızı xoş gördük. Bugün sizinlə çayın yanına tort dadında belə gözəl, çox dadlı, ləzzətli, yup-yumşaq, meyvəli, üzəri kremli piroq reseptini bölüşürük. Qarışdırma qabına 150 qram yumşalmış kərə yağı, bir bağlama şəkərli vanil və 180 qram, yəni 200 ml stəkandan stəkanı yüngülvari doldurmaq şərti ilə 1 stəkan şəkər tozu. Stəkanı belə yerə vura-vura doldurduqda 200 ml stəkan 200 qram şəkər tozu tutur, amma yüngülvari doldurduqda 180 qram. Əlbəttə ki, ən dəqiqli tərəzi ilədir. Bunları mikserlə qarışana dək biraz çalırıq, təxminən 1-2 dəqiqə. Ardınca bura 3 ədəd yumurta da əlavə edib, mikserlə şəkər tozu əriyib, yumurta ağarıb artana dək çalırıq. Ardınca bura 80 qram, yəni 200 ml stəkanla, təxminən yarım stəkandan biraz az. Daha dəqiqli tərəzi ilədir, yaxşı olar ki, siz tərəzi alın, belə şeylər tərəzi ilə daha dəqiqli ölçmək olur. Və bir çimdik duz əlavə edib, bunları çox az, qarşına dək çalırıq. Məqsəd qarışdırmaqdır, çox az çalırıq. Daha sonra 260 qram, yəni 200 ml stəkandan 2 stəkan ələnmiş unun üzərinə 1 çay qaşığı yarım qabartma tozu əlavə edib, yaxşı qarışdırıb, bunu hazırladığımız sulu qarışımın üzərinə 2 dəfiyə hissə-hissə əlavə edib, eyni zamanda aşağıdan yuxarı bir istiqamətdə qatırıq ki, yumurtanı söndürməyək ehtiyatla və tam qarışana dək eyni cinsli hamar hala gəlinə qədər qatırıq xəmiri. Çox da uzun müddət qatmaq olmaz, çünki mən həmişə qeyd eləmişəm, həm çörək xəmiri kimi bərk xəmirləri, həm də belə duru xəmirləri elə bişintilər var ki, onlarda çox qarışdıranda xəmir bərkiyir. Çünki onun tərkibində zülal zəncirləri var, xəmiri yoğurduqca, qarışdırdıqca o zülal zəncirləri artır. Bu da xəmiri bərkidir, elastik edir, rezin kimi edir. Ona görə də çalışın ki, bəzi bişintilərdə xəmiri çox qarışdırmayın, çox yoğurmayın. Bunda da həmçinin. Nəticədə gördüyünüz kimi belə nisbətən qatı keks xəmiri alınır. Xəmiri iki bərabər hissəyə bölürük, qoyuruq bir kənara hələlik. Piroq meyvəli olacaq, albalı götürmüşük. Siz də xoşladığınız, istədiyiniz mövsüm meyvələrindən götürə bilərsiniz. Məsələn, qaysı, mavi gilə, moruq, qara qarağat və s. İstədiyiniz başqa mövsüm meyvələrindən də götürə bilərsiniz. Əvvəlcə tumlarını təmizləyirik albalıların, artıq təmizləmişik. Daha sonra üzərinə bir çay qaşığı qarğıdan nişastası əlavə edib, yaxşı qarışdırırıq ki, albalıların hər tərəfi nişastaya bulaşsın. Belə eləyirik ki, albalı piroqun içərisində çox suyunu buraxmasın. Elə bir nişasta onun üzərini örtür, qoymur suyunu buraxsın. Piroqu bişirmək üçün 22 cm diametrli biskvit forması götürmüşük. Formanı ya yağlayıb unlaya bilərsiniz və yaxud da bizim kimi dibinə və kənarlarına yağlı bişirmə kağızı çəkə bilərsiniz. Xəmirin bir hissəsini formaya əlavə edib, hər tərəfə bərabər qalınlıqda yayırıq. Və üzərindən meyvələri düzürük. Daha sonra xəmirin qalan hissəsini də üstdən əlavə edib, üzərini hamarlayıb. Əvvəlcədən isidilmiş 180 dərəcəli sobada hazır olana qədər, üzəri qızarana qədər təxminən 40-45 dəqiqəyə hazır olur.
Piroqumuz sobadan çıxdı, hazırdı. Piroqu sobadan çıxaranda sobanın temperaturunu azaltdım, amma söndürmədim sobanı. Çünki hələ piroqun üzəri üçün krem hazırlayıb üstünə əlavə edib, piroqu bir dənə də sobaya verəcəyəm. Ona görə də soba hələ yanılı qalır az temperaturda. Və biz piroqun üzəri üçün krem hazırlayırıq. Əgər sizin üçün çətindirsə, piroq tam soyuyandan sonra üzərinə şəkər kişranı səpib, kəsib, belə sadə də sürəyə bilə bilərsiniz. Piroq özü yumuşaq, zərif, ləzzətlidir. Amma üzəri üçün krem hazırlasanız, daha da möhtəşəm, fərqli və tort dadında alınar piroqunuz. Elə hazırlamağınız daha məsləhətlidir. Ona görə də biz də krem hazırlayırıq piroqun üzəri üçün. Onun üçün 300 qram 25%-li, yəni bir iri bağlama 300 qram xama götürmüşük. Xamaya 50 qram, yəni 2 xörək qaşığı şəkər kirşanı və bir bağlama şəkərli vanil əlavə edib, şəkər kirşanı əriyənə qədər yaxşı qatırıq. Belə çox gözəl, bəmbəyaz xamalı krem alınır. Xanımlar deyirlər ki, xama ilə krem yaxşı olmur, turşu olur. Əgər belə deyirsinizsə, deməli, siz uyğun xama ilə hazırlanan krem yeməmsiniz. Əgər uyğun xama ilə hazırlanan, yəni şirin, ləzzətli xama ilə hazırlanan krem yesəydiniz, belə deməzdiniz. Çox ləzzətli olur xama ilə kremlər. Yüngül, dondurma dadında, sərinlik verən. Hazırlayırıq kremi, sobadan çıxardığımız qaynar piroqun üzərinə əlavə edib, hər tərəfə bərabər yayıb, üzərini hamarlayıb, veririk sobaya. Piroqu yenidən sobaya verəndə sobanı söndürürük. Piroqu veririk sobaya, verən kimi də söndürürük. Və soba tam soyuyana qədər piroq bu vəziyyətdə sobada qalır. Daha sonra çıxarırıq, qəlibdən ayırıb, soyduruq və üzərini bəziyib, kəsib çay süfrəsinə veririk. Biz ertədən sobadan çıxaranda gördünüz ki, işıq da hələ ertə idi, gün işığı idi, krem necə bəmbəyaz görünürdü, axşam düşdü, biz işıqları yandırdıq və işıq onu kremin rəngini sarı göstərir, amma elə deyil. Bəmbəyaz çox gözəl kremdir. Gözəl görüntüsü var, indi belə gözlə görəndə. Həm də dadı əladır. Çox ləzzətli piroqdur, hazırlayın. Əsl yayın malıdır, meyvəli, belə dondurma dadında üzərində kremlə. Möhtəşəmdir. Hazırlayın, yumşaqdır. Çay sürəniz üçün hazırlayın. Nəticəni bizimlə də bölüşün. Onu da qeyd edeyim ki, burada keks, yəni piroq şirin olduğuna görə, üzərində krem şirin olduğuna görə içərisinə turşa şirin meyvələr daha çox yaraşır. Yenə də məsləhət sizindir. Öz damaq dadınıza görə istədiyiniz meyvəni hazırlaya bilərsiniz. Hazırlayın, nuş eləyin. Nəticəni bizimlə bölüşün. Çəkin hazırladığınız piroqun şəklini göndərin bizə Instagram direktdə. Sizin adınızdan hekayəmizdə sevə-sevə paylaşarıq. Kanalımızı izləyin. Hal-hazırda qış hazırlıqlarının vaxtıdır. Kanalımızda müxtəlif, bir-birindən gözəl, sınanmış, əla reseptlər var. Müxtəlif şoraba var, qış yeməkləri, qış hazırlıqları, konservalar, badımcandan, manqal salatı, leço, ikra, müxtəlif cürə, acika, cürbəcür gözəl reseptlər var kanalımızda. İzləyin, hazırlayın, nəticəni bizimlə bölüşün. Aktiv olun, xahiş edirik kanalımızda, şəhlərinizi gözləyəcək, paylaşın dostlarınızla. Sözləriniz bol, ruzulu, bərəkətli olsun. Hələlik.